düşüncə düşüncə insana Allahdan gələn ən böyük sərvətdir ammaki həmən yaxşını yamandan ayırsın sonra insanlıq borcunu versin düşünən çünki düşüncənin yolları çoxdur özü də bu işdə son məqsəd yoxdur düşüncə azaddır və bu əsasdan yaya geri dönməz iti bir oxdur istəsən həyatda insan qalasan hər günün xoş gələ, həm ola asan yasaq ola sənə şeytan xidməti gərək düşüncənə sahib olasan bütün canlıların arasında tək insana verilmiş nəsə düşünmək vacibdir insanca düşünərək biz vəhşi heyvanlardan bu cür fərqlənək düşünərkən ruhum pak tutsun bəşər olmazsa çıxılmaz bir yola düşər çünkü yetməsədə gücü dünyaya düşüncə insanın özün dəyişər doğru düşün olma haqqdan qaçaraq tikanlı qızıl gül yara açaraq özün öz qəlbini dəlib keçməsən olursan lala ol şəfqət saçaraq